Daha yaxşı eşitmək üçün iki üsul: pəhris və gimnastika. Yaşınız artdıqca qulaqlarınız zəifləyirsə, həkim müayinəsinə getmək vacibdir, çünki eşitməmək insanı əlil edir. Alimlər yaşlandıqca zəifləyən eşitməni ev şəraitində gücləndirmək üçün sadəcə iki üsul təklif edir: gimnastika və pəhris. Eşitmə qabiliyyətini yaxşılaşdırmaq üçün pəhris saxlamaq və sadə məşqlər etmək kifayətdir deyə onlar bildirir. Alimlər yaşlandıqca duzlu və yağlı yeməklərdən, spirt, nikotin, kofədən uzaq durmağı məsləhət görür. Təhrizdə C, E, B vitaminləri, sink və maqneziumla zəngin qidalar tövsiyə edilir. Yağsız ət, balıq, meyvələr və tərəvəzlər, paxlalı, dənli bitkilər, darçın və zəfəran qulaq sağlamlığı üçün ən vacib təbii vasitələrdir, deyə alimlər bildirir. Gimnastika qulaq nahiyəsində qan dövranını artırır. Bundan əlavə, hər axşam yatmamışdan əvvəl qulaqlarınızı ovcunuz və barmaqlarınızla masaj edin. Bu həm sinir sisteminə, həm də eşitməyinizə müsbət təsir edir dəyətə mütəxəssislər qeyd edir. Eşitmənizə diqqət yetirin. Həkimə vaxtında müraciət edin və sağlamlığınıza laqeyd yanaşmayın. Unutmayın, eşitmə qabiliyyətini yaxşılaşdırmaq imkanı vaxtında müvafiq tədbirlərin görülməsindən asılıdır, deyə həkimlər vurğuluyor.